Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli dinleyiciler, görüşler. İstiklal günlüğü haberlerimizi görüşenlerden kızgın karşı alımız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyadaki bulu vatkan gün tertiptiki haberlerine huzuruna sunumuz. Kanalımızda dikkatler ekranımız olsun. Kazakistan hükümeti Xitay'a narazılık bildirdi. Reuters agentliğinin haberinde 14 Aprel Kazakistan Taşkı İşler Ministerliği Xitay'ın Kazakistan'ın turuşluk baş elçisini çağırtıp, Xitay teşvikat vasıtlarının Kazakistan nimi için Xitay'a kayıtı koşuluşuna arzu kıladığı sədəhəvlik makalası karşı narazılık bildirgen. Bundan birkaç gün ilgili Xitay'ın soğuk otoruda ilan kılınan mezgür makalede Kazakistan'ın kadirdin tartıpla Xitay'ın bir kısım bolğallıqı. Tarıkta Xitay'ın Otura Asya'ya karatkan kemikçilik uruşturuğu karıta Kazaklarına razı bulup kergeldiki. Yakınkı zamanlarda mı Nurgulluğan Kazak kabilesinin Xitay'a sadık olup kergeldiki ve bir kısım Kazakların özlerini Xitayların evladı deyip karaydıqallıqı okşaş, yalgancılıklar oturu koyulgan. Məlum bu işçe, Xitay bilen Kazakistan iki taraf münasibetindeki gerekli işten yeni bir sebep olsa, Xitay taratkıları da Xitay'ın Kazakistan hükümetinin talebine asasen tibbi hadımlarını evet geldiki. Zor miktardaki tibbi buyumlarını iyanı kılgallığı köklep teşvik kılınan. Kazakistan Taşkı İşler Ministerliği Xitay elçisiye bu ahvalının iki taraf oturusudaki uzak müddetlik hemkarlıklarının ruhuna iğir ziyan yetküzgeldikini esketken. Xitay taraf Soho Toru'dan mezkur makalını derhal öcürü etkenin başka Kazakistan'a hiç kandak düşündürüş vermegen. Ultraklaşış ispatı beceriş tertibi ilan kılındı. Tanıltak torunun 14. Aprildeki haberinin məlum buluşça, Xitay Şərqi Türkistan'da yeniden yolunu koyuşku başlayan elektronluk ultrak kinişkisi becerişinin təfsilatını aşkarlıqan. Xitay 11. Aprildin başlap, Şərqi Türkistan'ın her kaysı cahilirdeki cemaat xəvsizliki orqallarını kaydedin tənşəş, xadımların tərbiyyiləş, elektronluk ultraklaşış kinişkisini tordu becerişini resmi başlayan. Xitay'ın Şərqi Türkistan'daki Korcaq Cemaat Xövbsizlik Nazareti elektronluk ultrak kinişkisini əsrdeki köçmü nüfusların tizimlaş tertibi bu işi becerisi bulduğalıqını. Bu tedbirinin dərhal beceriş, tordu beceriş, yakın ağırlıqlı beceriş, bir qıtımlıla becerişdeki mühim tedbiri ikkəlliğini aşkarlıqın. İltimas kılgıçlar bu xil ultrak kinişkisini internet doğru ya ki telefondaki əbdidalı arqalıq çıxırıb olsa buludurken. Küzətküçlər elektronluq kinişki biziriş tertibidiki şəxsi malmülük əhvalını kirgüzüş tələbi, Xitayının umumiyyüzlük nazarat qiliş və basturu siyasını kürüsü birliğən bir ispat ikəlliğini bildirişməkdə. Erdoğan, vabanı kontrolü qilişdə mühim ilgirləş hasıl qıldıq. Türkiyə avazının bugünkü xəbirdə bildirilişcə, Cumhurreis Erdoğan İçki kabinet yığınlığının bayanat ilan kılıp, Xitay virüsü vabasının kontrolü kılıçta mühim ilgirləş hasılı kılgallıqını bildirgen. Bayanatta Türkiye yolu koyan tedbirleri bilen vabanı en tüz süratli kontrolü kılgan devletleri işi de aldıngı Katar'ı turdu aldıqını. Bundan burun kuruluş kılışı başlayan İçki Doktor Han'dan başka İstanbul'un Hamit köyü 100 karvatlık, Derenciye'de 250 karvatlık yeni Doktor Han'larının bina kılınvatkallıqını. Bu doktorxanlarının kiyinki həftədə xizmət başlayacağını, Türkiyənin yuxumlanışını başlayışdın davalaşıqçı bolğan ağlıqda yaxşı əhvalı turvatqallıqını, heç qanda kəmçilik yox ikəlləqini müdürgən. Bayanatı yana vabağı qarışdırış üçün həftə axırları koçuqa çıxışın çəkləşin davamlaşdırışını qarar qılqallıqını bildirib, bu küllər ötüb getkəndən kiyin hayatımızın təxum mənilik, təxumu yaxşı ötküzümüz digərlərini bildirgən. Türkiye Səhiyyə Ministri Fahrettin Hoca Türkiye'deki Xitay virüsü bilen yuqumlanış əhvalını ilan qılıb, virüs bilen yuqumlanğan dəb güman qılınğan 33.070 kişinin təşviriş arqılıb, bir gün içində 4.062 kişinin virüs bilen yuqumlanğanlığı eniqlanğanlığını. Türkiye'de Xitay virüsü bilen yuqumlanğışlarının 65.111 yetkənliğini. Bir gün içində yana 107 kişi qaza qılıb, cəmi qaza qılğanlarının 1403 yetkənliğini ilan kılgan. Səhiyyə ministeri yana davalanıvatqan bimarlar işi de bir gün işi de 842 nəfirinin salamətliyi əsri gelib, yaxşılanıvatqan bimarlar sani künsürü eşivatqallıqını.
Xitoy virusi qarshi kurashishga g'alabini uydan sirtqa chiqmaslik vositasi bilan qo'lga keltirishga tirishchanlik qilish kerakligini bildirgan. Fransiya tashqi ishlar ministri Xitoy konsulini chaqirdi. Germaniya avazi to'rining xabarida bildirilishicha, Fransiya tashqi ishlar ministrligi seyşembe günü Xitay'nın farajlı turuşluk baş elçisini çakırtıp, Xitay elçihanesinin virüs yukumuğu münasibetlik bir qatar sözlerine narazılık bildirgen. Fransiya Diplomatiya Ministeri Lidriyan, Xitay baş elçisini çakırtıp, Xitay'nın yakınkı mezgillerde kılgan bir kısım sözlerini doğru körmeydiğalıqını inip oturup koygan. Hem de Xitay elçisi kılgan sözlerinin kanunu uygun emesliğini bildirgen. Məlum bu işe, Xitayning Fransiya turuşluq baş elçixanası yaqinqi bir neçə həftə içində kişilərin diqqətini tartdırğan ommaviy əlaqə fəaliyyətlərini köpəltgən. Xitayning virus yuqumuğa qarşı turuşdakı müvaffaqiyyətini təşviq qılıb, Qərb dövlətlərinin kirilisini bitirib qılış usulunu tənqid qılğan. Xitayning bu yalğan yavdaq sözləri Fransiyadakı partiyasız qruplar və təşkilatların qəzəbini qozğan. Xitay virusi musulmanların ibadetlerine təsir göstermekte. Xitay virusinin bütün dünyaya tiz sürətli tarqılış neticesinde köpligen devletlerde ommi faaliyetler ve yığılışlar çektengen bulup, bu sebeplik musulmanların köpligen ibadetleri təsiri göstergan. Bulup mu Ramazan ayının yuqum mezgilge udulup gelip gelişi musulmanların texamı bir aram kılmaqda. Xitay virusi sebeplik ömürhac faaliyeti zor təsiri göstermekte kalmay, Türkiye'nin öz üstüge alğan köplügen musulman devletlerde cemaat bulup namaz okuş çeklengen idi. Ramazan ayının yıkıldak girişi bilen Ramazan'a münasifetli karar elinişi başlayan. Türkiye Dini İşler Ministeri'ki tünügün ilan kılgan bayanatı da Xitay virusunun rozi ibadetdeki tosalığı bulmaydı kallıqını. Özürsüz teni sağlam kişilerinin toluq rozu tutuşu lazımlıqını bildirişlen birge yığılıp iptarlaşmasızlıkka. Taravuh namazını öydü uxuşqa çağırıq qılğan. Qırım ağıtlığının tünügünki xəbərdə bildirilsə, Özbekistan Dini İşlər Ministerliyinin bayanat ilan qılıb, Ramazan ayında cemaat bulup taravuh namazı oxuş və iftarlaşqa ruxsat qılınmaydığını bildirgen. Bunların sırf yana Qazaqstan və Qırğızistanda mı oxşaş uxturuş çıxırılğanlığı qeyd qılınğan. Trump Dünya Səhiyyə Təşkilatının maliyyə yardımını toxtatdı. Amerika Avaz Torunun xəbərdə bildirilsə, Amerika Prezidenti Trump tünügün bayanat ilan qılıb, Dünya Səhiyyə Təşkilatının yuqum məzgildəki namuvaqq başquruş və yuşuruş məsələsini təşrib çıxırdıqanlıqını. Bu cəriyanda təşkilatı birləvatqan maliyyə yardımını toxtub qoyduqanlıqını cəkarlıqan. Trump sözü də Dünya Səhiyyə Təşkilatının Xitay təminləgən namuvaqq məlumatlara tayanqanlıqını. Şundaqla, Xitaydaki tibbi xadimlarının yoqab getişi və Xitayının virus mənbəsi haqqıdakı uçurularının yuşuruşuqa sükut qılğanlıqını tənqid qılğan. Trump sözü deyənə, Dünya Səhiyyə Təşkilatının başqa dövlətlərinin Xitaya qarda səyahət çəkdimiz yolu qoyuşuqa qarşı çıxqanlıqını, bu, onlarının ən xətərlik və əcəllik xatalıq ikənliqini. Bu səbəblik, Xitay virusunun bütün dünyaya tarqılıb kətkənliqini təkilgən. Şundaqla, növbətdə Dünya Səhiyyə Təşkilatına qarda təşkürüş xizmətinin icra qılınışı başlanğanlığını bildirgən. Məlum bulunsə, Amerika hökuməti hər ili Dünya Səhiyyə Təşkilatına 40 milyon dollar xiracət qılıb gəlgən. Bu təşkilat xamçutunun 15%-ni yeləyidikən. Hörmətli televizor görüşlər, şunaqlı bugünkü xəbərimiz müşahidə axırlaşdı. İnşallah ətki xəbərimizi görüşkücə əslərini Cənab-ı Allah təbşirimiz. Şunaqlı proqram axırda ekran arxısındakı barlıq xizmət təşkilatlarına köpdən köp rəhmət edirəm. Assalamu alaykum və rəhmətullah.